Salam, hər vaxtınız xeyir olsun. Məni izləyən hər bir kəsə Allahın salamı olsun. Yeni bir vloguma, videoma xoş gəlmisiniz. Qızlar, əvvəlcədən qeyd edim ki, bu vlogum 2 günlük vlogdur. Ümid edirəm videonu sevərək sona qədər sıxılmadan izləyərsiniz. Əvvəlcədən hər birinizə səmimi qəlbdən təşəkkür edirəm. Bir də ki, bu günlərdə şəhid olan qardaşımıza Allahdan rəhmət diləyirəm. Allah məqamını uca etsin. Allah ailələrinə səbir, dözüm versin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Hər birisinin məqamını uca etsin Rəbbim. Dolmanı bükdüm. Dolma hazır. Yarpaq dolmamız hazır. Biraz da suyunu əlavə edeyim. Qapağını da örtüm. Qoyum bişsin. Qızlar, yarpaq dolmasına əvvəl mən acca su əlavə edirəm. Yəni çox yox da. Yalandan acca. Bu qədər kifayət edir. İndi bu qaynara düşəcək, qaynayacaq. Qaynayandan sonra, baxacağım ki, güclü qaynayır da, onu da gətirib suyunu əlavə edəcəm. Bu cür etdiyimiz zaman dolmanı heç bir vaxt kəf vurmur da, yarpaq dolmasında heç zaman kəf olmur. Amma elə ki, suyu əvvəlcədən üzərinə qədər əlavə edib qoyursan bişir, o zaman dolma nə yeniyəsən kəfli olur. Amma bu cür kəfli olmur. Belə, dolmanı qoyduq qaynasın. Qaynasın. Ta ki güclü qaynayanda gətirib suyunu əlavə eləyəcəm işsin. Və belə bacılarım, dolma qaynayır. Suyunu əlavə etdim. Baxdım ki kamera çəkmirmiş. Yenidən kameranı qoşdum. Dedim qoy suyu əlavə elədiyimdə düşsün videoda. Süfrəni də hazırladım. Hazır etdim. Yeməyimiz də hazır. İndi çəkim ev əhli yeməklərini yesin, nuş eləsin. Qızlar, yarpaq dolmasının reseptini vermədim. Yəni, bilirəm ki, çoxlarımız bilirik deyə bu yarpaq dolmasını hazırlamağı, ümumiyyəcə dolmanı hazırlamağı, onun üçün reseptini demədim. Belə. Və belə qızlar, ötən vloglarımda da var, mən həmişə qatıq çaldığım zaman qatığın üzünü bu cür qablara yığıb atıram soyuducunun buzluğuna. Buzluğa atıram və bu cür çoxaldığı zaman götürürəm bunu, yağ edirəm. Baxın, belə bu qabada yığmışam, yalnız qatığın üzüdür. İndi bunu bura əlavə edəcəm, üzərinə də biraz soyuq su əlavə edib çalıb yağ hazırlayacaq. Baxın, indi axşamdan bunu qoymuşam çölə, buz açılıb. İndi bunu bura əlavə eləyəcəm, qəşin. Qatığın, yəni qatıq çaldığımız zaman yalnız üzünü yığırıq da. Alt hissəsini işlədirəm, üz hissəsini isə yığıram, atıram buzluğa bucur. Çox gözəldir evdə, ev şəraitində kərə yağımız alınır. Bunu da bura əlavə edirəm, qəşin. Və üstə gəl, bunun ayranından da ki, qəşəng dovqada bişirə bilərsiniz. İstəsəniz çürüdüb süd eləyə bilərsiniz. Süd yox, üzr istəyirəm. İstəsəniz çürüdüb şorda eləyə bilərsiniz. İstəsəniz də elə-elə ayran kimi istifadə edə bilərsiniz. İndi gətirəm mən buna suyunu da əlavə edeyim. Belə, həmin qabda da elə bu qədər də su əlavə edirəm bura. Bu qədər kifayət edir. Başlayırıq bunu qızlar. İstəsəniz paltar yuyanda da edə bilərsiniz. Baçoka yığırıq. Biraz suyunu əlavə edib, ağzını möhkəm bağlayıb. Paltar yuyanın sıxma funksiyasında yox da. Sadəcə olaraq yumada qoyuruq. Çox gözəl yağımız alınır. İndi mən mikserdən hazırlayacağım amma.
Belə qızlar, yağımız artıq hazır. Baxın. Bunları yığıb götürəcəyik. Yanımıza əvvəlcədən soyuducuya, yəni su qoymuşdum. Buz kimi su götürürük. Yəni çox soyuq olmalıdır su. 2 qab əlavə edirəm bu suyu. Yağı yuyacağıq da su hamamında belə deyək, çimizdirəcəyik. Bax, bu qıraqlardakılar da hər birisi yağdır. Belə qızlar, baxın, bunu attım soyuq suyun içərisinə, bu yağı. İndi bunu burada biraz belə qarışdırırıq, ayranı çıxır. İndi təkrarən bunu atacağım indi bu birisi soyuq suyun içərisinə. Deyim də, təxmini bu qədər yağ, qatığın qaymağından 700 qrama yaxın yağ çıxır. Burada da bir dəfə yuyuram, götürəm tabi. Belə qəşək buz kimi suyun içərisində qəşək ayranı çıxardırıq, yuyuruq. Qızlar, indi bu qalan ki ayran var. Bunu da qoyacağım ocağın üzərinə qaynasın. 1-2 buğum olsun şor. Bu da ki belə çox gözəl yağımız alındı. Yağımızı düzeltik götürdük kızlar. İndi isə ocağı yandırmışam. Ayranı koyuram üzerine şor olsun. Biraz kaynasın. 1-2 buğum kaynayacak götürürüm. Gətirəm bura biraz da duz əlavə eləyəm. Bu kadar da duz əlavə edirəm şora. Kızlar, bu da şorumuz, bu cür xırda ələyə əlavə etdim, qoydum süzülsün. Torbaya da əlavə edə bilərik süzülsün, amma mən belə ələyə əlavə etdim ki, tez süzülsün, yəni tez hazır olsun. Bu da şorumuz. Qazan ocağın üzərinə qoyduğumu çəkdim, yəni çürüdüyünü də çəkəcəydim, sadəcə olaraq baxdım ki, çəkməmişim. Şor bir buğum qaynadı, bir buğum, iki buğum, yəni çox qaynatmıram ki, quru olmasın da, biraz sulu şor istəyirəm mən. Bir buğum, iki buğum qaynayan kimi götürdüm, süzdüm qızlar. Baxın, bu da belə şorumuz. Həm ayranından şor etdim, qatığın üzündən isə yağ etdim. Belə. İndi bu da soysun, səhər yeməyi ilə qoyacağım, uşaqlar yesinlər. Belə, başda da qeyd etdiyim kimi bu vlogum 2 günlük vlogdur. Bu nanəni mamam yoldaşımla yolluyub. Amma ovulmuş nanə deyil də, belə bu cıraş üzrə əlavə etmişəm. İndi bunu yavaş yavaş ovunu halına gətirəcəm. Belə nanəni təmizlədim, götürdüm. Burada çubuqları, bunu atacağım geçsin. Bunu da əlavə edəcəm evdəki nanənin üzərinə. Belə qızlar, bunu bağlayıq, götürək. Bunu da ata qayna geçsin. Çünki bu çubuqlar, nanənin çubuğu. Bunu silək gətirək.
Kızlar, keçdim Holland pendiri düzeltmeye. Holland pendiri düzeltmek için 1 litr süt. Bu arada bunu da qeyd edim ki, ilk dəfə düzeltirəm ben de. 1 litr kənd südüdür. 1 litr süt. Daha sonra 12 çay kaşığı qarğudalı nişastası, yəni kraxmal. 12 çay kaşığı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 ve 12. 12 çay kaşığı qarğudal nişastasında vurduk. Daha sonra 1 çay kaşığı yarım buz. 1 çay kaşığı, bu da yarım buz. Ve bunlar çala açılsın, qarğudal nişastası. Topa topa kalmasın. Daha sonra 100 gram yağ, bunu da buraya əlavə edirik və 200 gram Holland pendiri. Bunu da buraya əlavə edib qoyuruq ocağın üzərinə bişsin. Daha sonra dayanmadan qarışdıraraq pendirimizi bişiririk. Kraxmal da vurduğumuz üçün dayanmadan qarışdırmalıyıq. Belə kızlar, pendir bu cür qatıldığı zaman altını keçirib götürürük. Baxın, kıvamı bu cür olmalıdır. Bir qab yoxdur, yəni 4 gün. Onun için bu qabı əlavə edəcəm stres qrupunun üzərinə. Sizdə forma varsa formaya əlavə edə bilərsiniz. Bu da görək, partlatmasa. Pendirə bu cür forma veririk, üzərini də silikon klokla örtürük, qəşək-qəşək əlimizlə də biraz yastalayıb. Verəcəyi soyuducuda 1-2 saatlik, əslində 1-2 saat yox da, 4-5 saat qalsa daha yaxşıdır. Mən sadəcə olaraq indi çəkiliş üçün tez çıxardacağım, 1-2 saat soysun, kəsəcəm içərisini sizinlə bərabər görək necə alınır. Mən də ilk dəfə də hazırladığım üçün istəyirəm sizlərlə bərabər deneyək görək, yəni kəsək, dadaq görək necədir. Gözəl olsa sizlər də deyəcəm hazırlayın. Belə qızlar, pendirimiz hazır. Dediyim kimi, yəni əvvəldə qeyd etdiyim kimi 4 gün formanız varsa siz onun içinə yığıb qoysanız daha yaxşı olar. Məndə hal-hazırda olmadığı üçün mən bu cür qabdan istifadə etdim. Amma yəni 4 gün formanız olsa siz ona yığsanız daha yaxşı olar da pendiriniz. Baxın. Çox gözəl pendirimiz alındı. İndi kəsə içərisində də baxaq sizinlə bərabər.
Amma böyük 4 küs qab olsa daha yaxşı olar da. Məndə hal-hazırda olmadığı üçün məcbur bu cür qabdan istifadə etdim. Süd qabları var ama marketlərdə. Onu alıb onun da içərisinə yığa bilərsiniz. 4 küs. Məndə kənd süd olduğu üçün istəmədim alam. Baxın qızlar. Pendirin gözəlliyinə. Həqiqətən dadına da baxa. Dadına da baxdığım qızlar, dadı da həqiqətən alama pendir dadı verir. Mən də ilk dəfə idi videonun başında əvvəlində dediyim kimi ilk dəfə idi hazırlayırdım. Həqiqətən çox gözəl pendir alındı. Bir dəfə hazırlamışdım süd çürüyündən, amma o bu qədər xoşuma gəlməmişdi. Bunu həqiqətən çox sevdim. Belə istəyirəm, videonu da burada yavaş-yavaş sonlandıram. Videonu sonlandırmamışdan əvvəl kanalıma yeni gələn bacılarım var. Hər birinizə xoş gəlmisiniz deyirəm. Allah hər birinizdən razı olsun ki, siz mənə bu cür dəstək olursunuz. Dəstəyiniz üçün minnətdaram. Bir də əziz bacılarım, videonun ortasına yerləşdirdiyim reklamları çox xahiş edirəm. Atlamadan, yəni atlasanız belə ən azından biraz izleyin, sonra atlayın. Yəni o reklamları azacıq da olsa izləsəniz, mənə böyük dəstək olmuş olarsınız. Allah hər birinizdən razı olsun. Belə əziz bacılarım, bugünkü vlogumda bu qədər. Ümid edirəm videonu sevdiniz, sevə-sevə izlədiniz. Sağ olun, Allah'a əmanət olun.